Burada bir nəfər mənə yazıb ki, karyeradan danışırdıq, yazıb ki, Safir pilləsinə fəth etmisiniz. Növbəti hədəfiniz Diamond Manager olmaqdır, yoxsa planlar daha böyükdür. Qurban olaram az mən sənə. Kimdir bunu yazan? Hər kimsinizsə çox xahiş edirəm. Mütləq mənim şəxsi mobil nömrəm səhifəmdə var. Mənə yazın. Forever'ın hansı məhsulunu istəsəniz, hansını əliniz qoysanız, onu sizə hədiyyə verəcəm. Çünki mənim ən çox sevdiyim və beynimdəki hədəflərindən biri budur. Bəli, mənim hədəfim Diamond olmaq deyil. Mənim hədəfim çox böyükdür. Allah qoysa, Centrum Diamond ola bilərəm. Çünki mən Taylandda olanda, dünyada bu işdə online ən çox güclü işləyən Honami'dir, Yaponiyada. Gələn Allah qoysa gedirik, Yaponiyada olacaq. Ona sual verdilər ki, daha böyük hədəflərin nədir? Deyəsə, Dubayda verirlər o sualı. Deyib, hədəfim mənim kar payı falan deyil. Mənim hədəfim Centrum Diamond olmaqdır. Diamond var, Double Diamond, Triple Diamond, nə bilim, nə Centrum Diamond var. Və ondan oyansı yoxdur, şirkətin sahibi belə Centrum Diamond deyil də. Yəni, inşallah hədəflərim böyükdür. Çox təşəkkür edirəm bu suala görə də.